Biz indi Mirşahin'dən fərqli olaraq cəhbənin digər istiqamətində yerləşirik. Burada da birindən ikisinə keçən gecə geniş miqyaslı hücum təşkil olunmuşdu erməni tərəfindən və məhz Azərbaycan yaşayış məntəqələrinə başlayan bu ağır texnika, yəni hücumun qarşısı burada alınmışdı. Yəni digər tərəfin çox danışmağına baxmayaraq Azərbaycan əskərinin danışmaq imkanları və vaxtı olmadığından bu işi biz müvəffəqiyyətlə öz üzərimizə götürürük və burada indi sizə bu vurulmuş tank T-72-ni göstərə bilirik. Bu kolonda istiqamət edən birinci T-72 tankı idi. Ondan sağ tərəfdəki gördüyünüz ikinci tankdır və onların arxasınca iki dənə deməli yüngül texnika BMP-2-lər hərəkət edərkən Azərbaycan ordusu tərəfindən məhv edilmişdi. Digər tanklar yerlərini dəyişərək həmən ərazidən uzaqlaşmışdı. Bu gecədə ikisindən üçünə keçən gecədə artıq bu istiqamətdə yox, digər istiqamətdə erməni tərəfinin 4 dənə tankı da sıradan çıxarılmışdı və məhv edilmişdi. Müdafiə olunur bütün ərazilər. Ərazilər ki, artıq bir neçə 10 kilometrlərlə qabağa gedilib və torpaqlar geri qaytarılıb.